Salam, hər vaxtınız xeyir, gözəl Sen TV izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Mən bugün üzümü tuturam Azərbaycanın prezidentinə, Azərbaycanın birinci vitse prezidentinə, Azərbaycanın prezident köməkçilərinə və Azərbaycanın prezident administrasiyasına və Azərbaycanın 125 üçündən dördündən uzaq yaxşılarından olan Milli Məclisdəki şərəfsiz, uşa şey qoyun demək, demişəm qoyun yox, şərəfsiz eşşək oğlu eşşəklərə. Neyiniyirsiniz? Siz neyiniyirsiniz? Bu bahalaşmayla siz Azərbaycan xalqını neyiniyirsiniz? Onda isə belimiz qırılıb, bu boyda şəhidlərimiz, bu boyda qazilərimiz, bu boyda bizim evindən, eşindən didərgən düşən balalarımız, İtkin düşənlərimiz. Siz neyiniyirsiniz? Siz bizim Azərbaycan xalqını bu bahalaşmayla dizini çöktürmək istəyirsiniz. Ama daha dizimiz çöktü də. Daha otusturduz da bizi. Oradakı erməni sizə baxanda Azərbaycandakı nənəsi, arvadı, qızını erməniyə ərə verən bu məmurlar var. Hansılar ki veriblər. Ama ona baxanda o erməniyə. Ama biz sizinsiz uğraşları görəndə onlara şükür. Onlar yenə bizdən silahla dava edirlər. Bilirsən ki, düşmənimdir də, onun da əlində silah, mənim də əlində silah. Müharibədir də. Vururuq. İkimizdən biri ölməli. Bizim ermənilər, bizim uğraşlar. Siz mənim xalqımı yanı belə dizi çöktürməyə aparırsınız bu bahalaşmayla. Kişi, 450 manat birinci qrup əlil. İkinci qrup 340 manat, üçüncü qrup 250 manat. Bununla ay gözü ilə görən, ay evində baş tutan üçündən dördündən uzaq Milli Məclisin deputatı bu qərarı verib bahalaşdıranda siz neyinirsiniz? Bu dediyim pensiyalarla ailə saxlamaq olar. Bu dediyim pensiyalarla qaz pulu mu, ev pulu mu? Mənim öz həyat yoldaşına bir başmaq pulumu, xeyir var, şər var, o pulu yaşamaq olar. Neyinirsiniz? Şərəfsiz köpək uşağı, bək qeyrət köpək uşağı, ay Milli Məclisdə. İlham Əliyev, nə var Gecə yatır, qabağına kağız qoyurlar, necə bu show business fahişələrinə baxmayıb, xalq artistini bir ucudan verib. İndi baxır ki, həmin xalq artistləri şəhidlər olan günü konsertlər verir, qabağına qoyurlar da, inanır. Mədəniyyət naziri, mən nə bilim, qaz naziri, mənim həkim naziri, mənim işıq su naziri. Siz neyiniyorsunuz? Milli Məclisdə oturan 125 dördündən, üçündən uzaq uğraş bir qeyrətlər. Siz bizim xalqı niyə çöktürürsünüz? Mənim bunu başlamaqda məqsədi, bir-iki dənə də fahişxanı açdırın. Bir-iki dənə sauna, bir-iki dənə nasionoy klublar açdırın. Deyəcəksiniz, niyə? Yaxşı qeyrətçilərin xanalarımızdan, anabazlarımızdan uzaq. Ərə gedib ayrılan var. Ərini xəstəlikdən itirən var. Əri qoyub onu qaçan var, o var, bu var. Bu xanımın evdə körpəsi var da. Deyir, bir daha nə ola, bir kilo banan al da, mama. Başa düşmür də, 4 yaş, 5 yaş, 6 yaş ki, yoxdur mamanda pulu. Hardan alsın mama? Siz bu mamanı fahişəliyə niyə yönəldirsiniz? Çünki sizin tayfamız fahişədir. İstəmirsiniz tayfamızın fahişəsi ilə bu gül kimi qızı, öz balasına görə nujda olub, öz aparıb qeyrətini satanlar var. Yaxşılarından uzaq. Siz öz qızlarımızı, arvadlarımızı belə fahişələşdiririz ki, bizim halal müsəlman olan Quranla, namazla olan Azərbaycanımızı ki, qoy sizin fahişə balalarımızdan onlara uyğun gəlsin. Sən onları çoxaldın, balları çoxaldın, çoxaldın, pritonları çoxaldın. Bu bahalaşmayla sizin pulunuz da qalxdı. Üst tutucaylar bu neynəsi ha? Deyirlər, valiklər çoxalıb. Ay sizin anabacınız valik, qızınız valik olsun. Bu cəmaati niyə bura üzü bu yana, bu üzü fahişəliyə yönəldirsiniz? Niyə bu qızları siz üzü əxlaqsıza yönəldirsiniz. Cavan qız qutarıb institutu işləməyə yeri yox. Hansı gedir məhsəyə vermirlər. Üst tutur bu ticarəti. Bəzi bu ticarətçilər var. O uğraşlar bəzəri. Boyun bu olsun. Mini geygən katibə götürmə. Sənin anovu bacını katibə getirsələr. Bu iş adamları indi deyirəm.
Siz həmin o qız gəlsə sizə xoşu gələr. Bu yetim universiteti qutarıb, bu yetim medüsü qutarıb, bu yetim azini qutarıb, apini qutarıb. Gör dövlətimiz nə günə qoyub ki, gəlirdir mənə iş verdən, olar satıcı oğlum. Bax, mənim sözüm bu. Mən əgər yalan danışıramsa, ay bu qiyməti qaldıranlar, ay bu Azərbaycan xalqını fikirləşməyənlər, sizin yaxşılarından uzaq, azsız orada 3-4 nəfərsiz, o 3-4 nəfər yaxşı olan, qanında Azərbaycanlı qana axan məmur, sənə qurban olum, bu nənəsi örmənilərə, bu arvadı qızını erməniyə verənlərə, heç olmasa, bacarma sözdə, sözlü demə sözdə, bir dənə günün şüllə vurun, ay oğraş. Ama bizim millet doğrudan da güclü, qeyrətçi millətdir. Niyə qaçanı qova-qora namərd edirsiniz? Bu qiyməti qaldıran tarif şuraları. Elə bilirsiniz, bu kreslo daimdir. Deyir, Səddamdan böyüyü, Qəddafidən böyüyü, Çahşəskidən böyüyü yox idi. Biri kanalizasiyadan çıxdı, birini uşaq öldürdü, birini güllələdilər. Allah o gündən adamı qoru. Sağ olun, əzləyicilər.